Bu proses inkişaf eləsin, burada bir dinamika formalaşsın. Yanvarın 25-də İzir Plaza otelində Azərbaycan-Avropa İnteqrasiyası məqsədlər və strategiyalar mövzusunda tədbir keçirilib. Tədbiri Səbuhi Qafarov atıraq deyib ki, bizim əsas fəaliyyət istiqamətlərimizdən biri də Avropa və liberal dəyərlərini təbliğ etməkdir və Azərbaycan-Avropa İnteqrasiyası dəyərlərinin Azərbaycanda yayılması əsas məqsədlərimizdən biridir. Azərbaycanın Avropa İnteqrasiyası Avropa değerlerinin Azerbaycan'da yayılması bizim esas məqsədlərimizdən, esas işlerimizden biridir. Ve biz təsadüfi deyil ki, 2014-cü ilin ilk tədbirini bu mövzuya həsr etdik ve hesab edirəm ki, mövzu kifayet kadar aktualdır. Şərq-Qərb Araşdırmalar Mərkəzinin sədri Ələsun Orucunu tədbirdə çıxış edərək Azerbaycan Avropaya inteqrasiyasını yüksək dəyərləndirdiyini bildirib. Və təbii ki, müstəqillik əldə edən ölkələrin hamısı, o cümlədən Azərbaycan, hətta müstəqilliyə doğru can atma prosesində azad dünyaya can atırdı, azad dünyaya qovuşmağa doğru gedirdi. Və bu baxımdan Azərbaycanın Avropa inteqrasiyası, dediyim kimi, hələ müstəqillik əldə olunmazdan əvvəl başlanmışdı. Yəni, bunun artıq daşıyıcıları var idi bu ideyanın. Bu ideya cəmiyyətə gəlirdi və bunu gücləndirən, bu ideyanı gücləndirən səbəblərdən biri də həmin o Sovet İmperiyasının, dağılmaqda olan Sovet İmperiyasının Azərbaycandan gedərkən qapıları çırpıb getməsi idi.